قل الله أعبد مخلصا له ديني. دعوت ümumiyyətlə bir iki şey bölünür. Var təsfiyə, var tərbiyə. Yəni nə deməkdir? Təsfiyə. Yəni bizim dediyimiz təmizləmək, filtrlər keçirmək. Tərbiyə də biz dediyimiz tərbiyələndirmək. Təsfiyə nədir? Elə bil ki, bir növ belə deyək də, məsələn, insan bu dəvətin iki qamadıdır. Dəvət bu iki təməl üzərində qurulur. Yəni, məsələn, sən yaxşı, yəni dəvəti biz bir tarlaya bənzətsə, sən tarlada yaxşı bəhər almaq üçün birinci ora otumu əkməmişdən qabaq, axı, oranı təmizləyirsən, axı. Kol, kos, alaq, düzdürmü? Daş, kəsək, təmizləyirsən, birinci təmizləmə işə aparırsan, sonra əkirsən. Təsfiyə dəvətdə o təmizləmək, yəni necə? Bu belə təmizləmək yox. Yəni, elə bir ki, təsfiyə bir növ o bidət əhlinə rəd, bidət əhlinin şübhələri, əsma və sifətlər babında, tutaq ki, rafislərə qarşı, təkfirçilərə qarşı, Quranilərə qarşı, yəni, sırf bu mövzuları işləyirsən, bu təsfiyədir, yəni ki, təmizləyirsən, Və sonra da tərbiyə, yəni sələfi cəmaatın özü. Bax, bugün bizdə axı cəmaatın, bilirsən, nə qədər islahə ehtiyacları var. Yəni, bugün dəvətdə ciddi islahatlara ehtiyac var.